Assalamu alaykum sədirdin. Albinə ziyaretimizi qəbul qıldığınız üçün çox çox rəhmət edirik. Əlbəttə siz bu illərdən buyan bu şo xalqara şərq Türkistan təşkilatları birliyi orada çox kilo atqan qeyrinaş uçuruşu qatnaşıb kilovatsız. Bu qətim 15-ci növbətliyi qatnaşdınız. Qazaxıstandan bir qanç qeyrinaşımız gəldi. Aldıbilən sizin ki bu yığın haqqıdaki təsiratınız haqqıda biraz gəxib əgən bulsanız. Və şundaqla bu yığınla dəvayımız üçün elib verilib atqan, nurğun fikirlər oturub qoyulub atqan bu yığın qandaq təsir körüstüb atıdır Şərq Türkistan dəvayımızdan texəmin küçülük şəkildə elib verilib üçün. Assalamu alaikum. Birincidən həmminlaq rəhmət muşu yığın pürsütünü və muşu intervyu verib məşədə. Yəmişindək cavab verişimizgi pürsət yardıb əgin anlağa. Birinciyidin bu bizdənki qeyrindaşlıq uçuruşumuzdun pəqətləm bir yədə qatılış atqan qeyrindaşlıqlam əməz, bizgiləm əməz təsiratı. Bəlki muşu bütün vətən bizdən yəni Şərqi Türkistan məsilisini tolıq bilən küşünəməyə atqan qeyrindaşlarımızga kündün künge ulanın məlumatının işiqa və şundaqla Neçə vaxtın yağısı boldu, bizdən vətinimiz bulmaydıqa oxşaydı, bizdən təqdirimiz məşində vətənsizlik bilən ötüb gedirqa oxşaydı, deyib. Aşındaq, ümmütsiz bub qağan xəlqimizgi, həqiqətən bu yədə bolsun, Evropada bolsun, barlıq yədə boğatqan pəaliyyətlə bizdən xəlqimizgi birinci dün. Şundaq, ümmüt bağıldı ki, çoxum yıqın bir pat arada, eyni vaqtda oruz, yıqılğan oxşaş, bu Xitayma yıqılış aldıdı tuğallıqa bir xalqımızdınki ümmütünü bağıldı, həm közünü açdı. Bu pahaliyyətlərdən bizdən xalqımız tor arqılıq bolsun, internet arqılıq bolsun, bir gün nəmə həmisini köməyə atqan bolsun, bıraq birə-bir istiqlalınınki bolsun, yəni bir əxbarat, uyğur xizmətlərinin əxbaratlarını köyən vaxtsa da Uyğurstan, Şərqi Türkistan çoxum boldu digən ümmüt kündün-kündü pəydə bolub, mışınaq bir təsiratı boğadıdır, inşallah. Kürtün göbrəhmət, Allah razı olsun. Allah razı olsun. Kürtün göbrəhmət.